Azərbaycanda əlilliyin təyinatı prosesindəki problemlər növbəti dəfə nazir səviyyəsində tənqid olunub. Bu dəfə də tənqid Yeni Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirindən gəlib. Belə ki, Nazir Sahil Babayev nazirlik yanında Dövlət Tibbi Sosial Ekspertiziya və Reabilitasiya xidmətində müşavirə keçirib. Bildirib ki, əlillik təyinatının həyata keçirilməsində mövcud olan vəziyyəti qənaətbəxş hesab etmək olmaz. Əlilliyin qiymətləndirilməsi prosesi tam qanunvericilik çərçivəsində icra olunmalıdır. Kimincə, bu qanunla əlillik qrupu almağa hüququ çatır, onların bu hüququn süründürməçiliklə yol verilmədən, onlarda narazılıq yaratmadan təyin edilməlidir. Digər tərəfdən, əlillik vəziyyətində olmayan şəxslərə bilərəkdən əsassız şəkildə əlillik qrupu təyin edilməsi hallarına da yol verilməməlidir. Belə hallara yol verən əməkdaşların aşkar edilərək heç bir güzəşt olunmadan səhv şəkildə cəzalandırılacağını qeyd edən Sahil Babayev diqqətə çatdırıb ki, ümumilikdə saxta əlillik təyinatlarına yol verilməsi və əlilliyin təyin olunmasında süründürməçilik hallarının qarşısının alınması üçün sistemli tədbirlər görüləcək. Artıq nazirlikdə müvafiq işçi qrupu yaradılıb. Həmin işçi qrupu Səhiyyə Nazirliyinin müvafiq işçi qrupu ilə birgə müəyyən bir dövr üzrə əlillik təyinatı ilə bağlı araşdırmalar aparır. Bu araşdırmaların nəticələrinə uyğun ciddi tədbirlər görüləcək. Sahil Babayev həmçinin də diqqətə çatdırıb ki, əlillərin reabilitasiya səviyyəsi demək olar ki, sıfıra inib. Nazir həmçinin də deyib ki, bölgələr üzrə əlilliyin tam fərqli artım tempi ilə bağlı araşdırma aparılır. Xatırladaq ki, Azərbaycanın bir sıra bölgələrində Əlilliyin səviyyəsi ölkə üzrə orta göstəricisindən xeyli yüksəkdədir. Bu məsələni Hesablama Palatası da qaldıraraq ona aydınlıq gətirilməsi üçün xüsusi araşdırmanın aparılmasını gərəkdiyini bəyan edib. Onu da qeyd edək ki, əlilliyin təyinatı ilə yanaşı, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində korrupsiya imkanlarının böyük olduğu ikinci sahə pensiya sistemidir. Səlim Müslümovun həyata keçirdiyi islahatlar Dövlət Sosial Müdafiə Fondunda da korrupsiya və rüşvətin ən az olduğu kimi qalmasına xidmət edib. Elə Hesablama Palatasının apardığı çoxsaylı yoxlamaların nəticələri də göstərir ki, pensiya sistemindəki köklü problemlər davam etməkdədir. Ölmüş şəxslərin adına pensiya yazılması, bir nəfərin bir neçə yerdən pensiya alması kimi faktlar Hesablama Palatasını aşkar edə bildiklərdir. Pensiya təyinatı, pensiyaların hesablanması sahəsində vəziyyət daha da kəskindir. Güman olunur ki, Palatanın hazırda fondda davam edən yoxlamaları nəticəsində daha böyük qanunsuzluqlar aşkarlanacaq. Ekspertlər hesab edir ki, saxta əlillik, habelə haqqı çatan adamlara rüşvət vermədikləri üçün sənəd təqdim olunmaması, eyni zamanda pensiya təminatındakı korrupsiya ilə əlaqədar ciddi araşdırmalar gedir. Bu prosesin sonunda yüksək vəzifəli şəxslərin həbsinin qaçılmaz olduğu da bildirilməkdədir.